Binalarda aparılan lift yenilənməsi işləri ləng gedir. Bunu Sumqayıtda 12-ci mikrorayonda yaşayan sakinlər deyirlər. Onların sözlərinə görə köhnə liftlər qəfildən sökülüb. Yeniləri gətirilsə də quraşdırma prosesi gözlənildiyindən daha uzun çəkir. Bu isə sakinlərin, xüsusilə yaşlıların və xəstələrin binaların yuxarı mərtəbələrinə qalxıb enməsində problemlər yaradır. Liftlərin biri təmir olunmamış, birinə baxılmamış, gətirilib liftlər bura, liftlərin ölçüləri düz gəlmir. Hal-hazırda 1 ay 15 gündür ki, biz bu zülmün içindəyik. Nəticə yoxdur, fəhləsi yox, iş görən yox. 7-ci mərtəbədə qalıram, 1 ay 15 gündür liftlər sökülüb, heç bir işçilər gəlib onu yığmırlar. Mənim evimdə xəstəm var, mən onu həkimə aparıb iynə vurdura bilmirəm. Bax, vəziyyətimiz beləncə çox çətin vəziyyətdir. Sakinlər bildirirlər ki, yeni liftlərin quraşdırılması bir neçə gün və ya maksimum bir həftə çəkə biləcəyi halda proses həftələrdə uzanır. İşlərin nə vaxt bitəcəyi ilə bağlı dəqiq məlumat da verilmir. Avadanlıqlar, liftin avadanlıqları hamısı çöldədir. Alınan avadanlıqlar, sökülən avadanlıqlarla uyğun gəlmədiyi üçün iş yuvanır. Bir ayağında travma var, bir ayağında da arteriozdur, duzlaşmadır. Tamamilə yeriyə bilmirəm. Çörək almağa, dükana, ora-bura düşüb çıxmağa mümkün deyil. Bir gündə neçə dəfə düşüb çıxmaq olar. Yəni bunun ağrıyla düşüb çıxa bilmirəm. Ay yarımdan artıqdır ki, bu liftləri söküblər. Təzə gələn liftlər razmerində deyil. Nəyə görürsə ləngidirlər. 2-3 adam 2-3 gündən bir gəlir, 5 dəqiqə, 10 dəqiqə görsənir, qayıdır, çıxır gedir. Məsələ ilə bağlı Sumqayıt Lift Servis Birliyinin baş mühəndisi Ramiz Məmmədov Xəzər xəbərə bildirib ki, hazırda 12-ci mikrorayonun 6, 7 və 8 A saylı binalarında ümumilikdə 10 yeni liftin quraşdırılması prosesi həyata keçirilir və bu işlərə görə mütəxəssislər səfərbər olunub. Gecikmə və lift ətrafında dağıntıya gəlincə isə yeni avadanlıqlar əvvəlkilərdən fərqlənir. Problem də məhz bundan qaynaqlanır. Bu binalarda liftlərin şaxta qapıları və kabina qapıların eni 650 mm, yəni 65 sm enliliyində olub. Son dövrlərdə lift qaydalarına uyğun olaraq qapılar, yaşayış binalarında olan liftlərin qapılarının eni minimum 700 mm, yəni 70 sm-dən aşağı olmalı deyil. Biz bu liftləri dəyişən zaman biz məcburuq ki, köhnə liftlərin qapılarını enlədək. Qurum rəsmisi sakinlərin narahatlığını anladığını bildirib və 12-ci mikrorayon ərazisində quraşdırılan liftlərin bu ayın sonuna qədər tam istifadəyə veriləcəyini açıqlayıb. Nizami Rəsulov, Fidan Əsədli, Xəzər xəbər.